Qədim tarixi olan Bakımız yaxın illərdə dünyanın ən iri və müasir arxitekturaya malik meqapolislərindən biri olacaq. Gündən-günə inkişaf edən və böyük sərmayələr yatırılan odlar diyarının paytaxtı bütün sahələrdə arzu olunan məkana çevrilməkdədir. 19-cu əsrin sonlarında Bakının şərqində yaranmış Qara şəhər adlanan ərazi 100 ildən artıq müddətdə Azərbaycanın neft sənayesində mühüm rol oynamışdı. Qara qızıl məhz burada emal olunub, saxlanılıb və elə buradan da nəql edilib. Bugün Bakı buxtasının mərkəzində yerləşən və 221 hektar ərazini əhatə edən Qara şəhərin qarşısında görünməmiş bir perspektiv açılıb. Bu məkan sərmayə qoyuluşu baxımından ən cəlbedici hesab edilərək ölkə rəhbərliyi tərəfindən Qara şəhərin bərpa olunması və planlaşdırılması haqqında qərar qəbul edilib. Gördüyünüz bu layihə Baku White City layihəsidir. Bakının gələcək görkəmi məhz bu cür olacaq. Layihə icraçılarının sözlərinə görə artıq infrastruktur və telekommunikasiya sistemlərinin quruluşuna start verilib. Baku White City, Bakı Ağ Şəhər layihəsi ümummilli lider Heydər Əliyevin ideyasıdır. İdeyanın möhtəşəmliyi Bakını müasir şəhər salmanın ən son tendensiyalarına inteqrasiyasını təmin edir və dünyanın qabaqcıl şəhər salma layihələri səviyyəsinə çıxarır. Azərbaycanda 100 illərlə Qara şəhər adlanan şəhər ağaracaqdır, təmizlənəcəkdir, orada gül çiçəyə əkiləcəkdir və bu Azərbaycanın gözəl bir guşəsinə çevriləcəkdir. Bu layihənin reallaşması ilə Qara şəhərin sənaye siması keçmişdə qalır və yerini təkrar olunmaz cizgiləri ilə regionda aparıcı mövqe tutan Bakı şəhərinə yeni Baku White City adlı müasir mərkəz verəcək. Harmoniya və rahatlıq dolu olan məkan. Müasir mərkəz Bakının şərqindən qərbə qədər yüksəklikdə yerləşən və dəniz kənarı milli parkı əhatəyə alan 16 mərtəbəli hündür binalar sırası kimi layihələşdirilmiş rayon paytaxtın ən iri parklarından biri ilə qonşuluqda yerləşəcək. Hündür binaların yerləşdiyi məkan yaraşıqlı sahil yanı rayona və Bakı buxtasının cəlb edici mənzərəsini təmin edəcək. Bundan əlavə yeni salınacaq məhəllələrdə fəvvarələr meydanı ətrafında Paris üslublu orta hündürlüklü olan binaların tikintisi də planlaşdırılır. Yeni salınacaq fəvvarələr meydanı dənizə tərəf enərək piyada körpüsü vasitəsilə başlanacağını dənizkənarı parkdan alacaq. Təklif olunan konsepsiya Babək prospekti boyunca yerləşən mebel, avtomobil, inşaat materialı və avadanlığının satışına yönəldilmiş və ticarət məkanı kimi tanınmış sahənin artıq formalaşmış istifadə səciyyəsini qoruyub saxlayacaq. Müvafiq olaraq təklif edilən yaşayış və kommersiya binaları 12-14 mərtəbə hündürlüyündə, özünə yaxın yerdə isə böyük podiuma malik olmalıdırlar. Bütövlüklə Baku White City paytaxtın bütün rayonlarına eyni məsafədə yerləşəcək. Burada yeni metro stansiyaların tikintisi də nəzərdə tutulub. Onu da qeyd edək ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 2006-2010-cu illərdə Azərbaycan Respublikasında ekoloji vəziyyətin yaxşılaşdırılması üzrə kompleks tədbirlər planının təsdiq olunması haqqında fərman çərçivəsində köhnəlmiş sənaye obyektlərinin şəhərin hüdudlarından kənara çıxarılması, çirklənmiş torpaqların təmizlənməsi və sahilyanı bulvarın abadlaşdırılması üzrə müəyyən addımlar həyata keçirilib. Ağ şəhər layihəsi, bu layihənin də çox böyük rəmzi mənası var. Çünki tarixi Qara şəhər adlandırılan ərazidə yeni inkişaf layihəsi təqdim edilibdir. Ölkə başçısının verdiyi tapşırıqlara əsasən, Bakı şəhəri icra hakimiyyəti başçısının 11 iyun 2007-ci il tarixli sərəncamı ilə hazırda ən əsas nəqliyyat magistrallarından biri olan və Bakını Heydər Əliyev adına beynəlxalq hava limanı ilə birləşdirən Nobel prospektini əhatə edən Qara şəhərin bərpa olunması və planlaşdırılması haqqında qərar qəbul etmişdi. Məlum olduğu kimi bizim Bakımız günü-gündən inkişaf eləyir, gözəlləşir və bu da heç şübhəsiz ki, bizim rəhbərliyimizin, yəni Ulu Öndər Heydər Əliyevin çox müdrik, çox ağıllı siyasətinin nəticəsidir.
Baku White City layihəsinin baş məsləhətçisi rolunda Böyük Britaniyanın mühəndis və memarlıq layihələndirmə şirkəti olan Atkins çıxış edir. Layihə üzərində isə Azərbaycanlı mütəxəssislərlə yanaşı, əfsanəvi Norman Foster tərəfindən əsası qoyulan məşhur Foster Partners memarlıq şirkəti və kommersiya məkanlarının təşkil edilməsində böyük təcrübəyə malik olan Amerika Birləşmiş Ştatlarının tanınmış FA Architects memarlıq bürosu cəlb edilib. Layihənin konsepsiyasının formalaşdırılması zamanı mühüm istiqamətlər, memarlıq rəngarəngliyi, ekoloji uyğunlaşma və yeni sahənin artıq mövcud olan şəhər kontekstinə düşünülmüş inteqrasiyası oldu. Nəticədə yeni sahənin layihəsi təqdim edildi ki, burada da cəlbedici memarlıq nümunələrindən və sənaye perspektivlərindən başqa, torpağın dirçəlişi, inşaatın stimullaşdırılması, cəlbedici mühitin və bu yerdə yaşamaq və işləmək həvəsi oyadan infrastrukturun bünövrəsi qoyulub. Bir zamanlar yalnız neft paytaxtı kimi tanınan Bakı, yaxın gələcəkdə zövqlə planlaşdırılmış təkrar olunmaz siması ilə dünyanın ən gözəl şəhəri olmaq iddiasındadır.